Vaxtilə futbolçu, indi isə məşqçi kimi Kəpəzin uğurları üçün çalışan Vidadi Rzayevlə Vasif Vəliyev A kateqoriyasına layiq görülüblər. UEFA-nın müvafiq məşqçi kurslarına qatılan hər iki mütəxəssis imtahanların nəticələrinə əsasən kateqoriyasını daha bir pillə artırıb. Onlar əlbəttə ki, bu yaşda çətin oldu oxumaq doğrudan da. Şükürlər olsun ki, yəni imtahandan uzaq çıxdıq. Alman mütəxəssis gəldi, imtahanları götürdü. İnşallah görək davamı gəlsin pronu alaq. Təxminən 10 il öncəyə kimi məşqçilər üçün kateqoriya almaq məsələsi bir o qədər aktual olmasa da, müasir dövrdə bu futbolun əsas tələblərindən biridir. Peşəkar futbolda lisenziyasız məşqçi kimi fəaliyyət göstərmək demək olar ki, mümkünsüzdür. Var, öyrənəsi çox şey var. Oyun analizləridir, oyun məşqləridir, bərpa müddətləridir. Bunların hamısı doğrudan yeniliklər var futbolda. Bu daim inkişaf gedir. Ona görə də bunların hamısını yəni bilmək, oxumaq doğrudan da vacibdir. Baxmayaraq ki, futbol oynadığımız dövrdə futbol oynamaq başqa şeydir, amma məşqçilik doğrudan da tam fərqlidir. İstedadlı və bacarıqlı məşqçi təkcə işi ilə deyil, həm də kateqoriyası ilə də tanınmalıdır. AFA tərəfindən təşkil edilən kurslar da gənc məşqçilərin daha təcrübəli mütəxəssis kimi yetişməsi yolunda əsas vasitələrdəndir. AFA-nın təşkil etdiyi kateqoriyalar hamısı məşqçilərin sabahlarının daha da artırılmasına xidmət edir. O şey qaldı yeni kateqoriyamı almağıma. Bu, hər məhsillər kateqoriyalarını artırdıqsa, futbol görüşü daha da artır. Bizim də məqsədimiz bunu artırmaqla öz bildiyimizi, savadımızı öz tələbələrimizə verməkdir. Onların bir futbolçu kimi daha da inkişaf elətdirməyini gətirib çıxarmaqdır. Yüksək futbolçu səviyyəsinə gətirib çıxarmaqdır. 4 mərhələdən ibarət olan A kateqoriyalı kurslar fasilələrlə 2 ay davam edib. Məşqçilər 3 ildən sonra lisenziyalarını yeniləməlidirlər. Azad Rəfi, Rüfət Allahverdiyev, Gəncə.